İlahi, məni öz cəzalarınla ədəbləndirmə və öz dəqiq tədbirlərinlə mənə qarşı tədbir tökmə. Axı mən xeyri başqa hardan tapa bilərəm? Ey Rəbbim, bir halda ki, o yalnız sənin ixtiyarındadır. Axı qurtuluş yalnız sənin lütfünlə mümkün olduğu halda, onu başqa harda axtarım? Nə yaxşı əməl sahibi sənin lütf, rəhmət və yardımından ehtiyacsız olmuş, nə də pis işlər görüb sənə qarşı cürətkar olan və əməlləri ilə səni razı salmayan biri qüdrətinin əhatəsindən kənara çıxmışdı. Ey Rəbbim, ey Rəbbim, ey Rəbbim, səni özünlə tanımışam və məni özünə doğru sən yönəltmisən. Öz dərgahına sən dəvət etmisən. Əgər sən olmasaydın, mən sənin kim olduğunu bilməzdim. Həmd sənə o Allaha məxsusdur ki, məni çağırdıqda tənbəllik etməyimə baxmayaraq, onu çağırdığım zaman duamı qəbul edir. Həmd sənə o Allaha məxsusdur ki, ona borc verməyimi istədikdə, paxıllıq etdiyim halda, mən ondan bir şey istədiyim zaman, onu mənə əta edir. Həmd sənə o Allaha məxsusdur ki, nə zaman istəsəm, onu öz ehtiyacım üçün səsləyir və hər istədiyim yerdə heç bir vasitəçi olmadan onunla gizlində razı-niyaz edirəm. O da istəyimi yerinə yetirir. Həmd sənə o Allaha məxsusdur ki, başqasına deyil, yalnız ona dua edirəm. Başqasına dua etsəydim belə, duama cavab verməzdi. Həmd sənə o Allaha məxsusdur ki, başqasına deyil, yalnız ona ümid bəsləyirəm. Başqasına ümid bəsləsəydim belə, məni naümid edərdi. Həmd sənə o Allaha məxsusdur ki, məni öz öhdəsinə götürüb uca tutdu. Məni insanların öhdəsinə buraxmadı. Yoxsa onlar məni xar və zəlil edərdilər. Həmd sənə o Allaha məxsusdur ki, məndən ehtiyacsız olduğu halda mənə məhəbbət göstərdi. Həmd sənə o Allaha məxsusdur ki, heç bir günahım yoxmuş kimi mənimlə çox mülayim davrandı. Buna görə də Rəbbim mənim üçün hər şeydən daha çox tərifə layiq və mənim həmd sənama daha çox haqqı olandı. İlahi, hacət yollarının sənə doğru uzandığını, sənə bəslənən ümid çeşmələrinin coşub daşdığını, səni arzu edənlər üçün lütf və mərhəmətindən yardım istəməyin asan olduğunu və fəryada yetməyini istəyənlərin üzünə dua qapılarının açıq olduğunu görürəm. Əminəm ki, sənə ümid edənlərin hacətini qəbul edir və kədərlilərin fəryadına yetirsən. Sənin ehsan və bəxşişlərin üçün nalə etməkdə və sənin hökmünə razı olmaqda paxılların başqalarını məhrum etdiklərinin əvəzi var. Eləcə də dünyaya həris olanların əllərində olanlardan ehtiyacsızlıq vardı. Əminəm ki, sənin dərgahına tərəf istiqamət alanların yolu qısadır və sən bəndələrə gizli deyilsən. Yalnız onların pis əməlləri səninlə onlar arasında maneə yarada bilər. Məni dinləməyinə və bağışlanmaq diləməyimi qəbul etməyinə layiq olmadığım halda, məhz ehsan və kərəminə etimad etdiyim, mərhəmət edəcəyinlə bağlı verdiyin vədlərin doğru olmasına əmin olduğum və sənin təkliyinə iman gətirməyimə sığındığım üçün, eləcə də mənim səndən başqa bir Rəbbimin olmadığını, səndən başqa bir ilahın olmamasını və sənin tək və şəriksiz olduğunu bildiyinə inandığım üçün öz istəklərimlə sənə doğru yönəlmiş, hacətlərimlə sənə üz tutmuş, səndən yardım diləmiş və dua edərək sənə təvəssül etmişəm. İlahi,
sözün haq, vədin də doğrudur. Sən özün buyurmusan ki, hacətlərinizi Allahın lütfündən istəyin. Həqiqətən, Allah sizə qarşı rəhimlidir. Ey mənim ağam, bəndələrə bir şey istəməyi əmr etdiyin halda, onlar səndən bir hacət istədikdə, nemət əta etməmək sənin xüsusiyyətlərindən deyil. Çünki sən rəiyyətinə həddindən çox nemət bəxş edən, onlara məhəbbət və mehribanlıqla lütf edənsən. İlahi, kiçik uşaq olduğum zaman nemət və ehsanlarınla məni böyütdün və böyük olduğum zaman da adımı ucaltdın. Ey bu dünyada məni ehsan, mərhəmət və neməti ilə boya başa çatdıran, axirətdə də bağışlayacağına və ehsan edəcəyinə işarə edən, ey mənim ixtiyar sahibim, sənə olan mərifətim sənə doğru aparan rəhbər və bələdçim, məhəbbətim isə hüzurunda vasitə və şəfayətçimdir. Mən öz bələdçimin sənə doğru yönəldəcəyindən əmin, şəfayətçim sayəsində sənin əfvinə nail olacağıma xatircəməm. Ey mənim Mövlam, səni günahların lal etdiyi bir dillə çağırıram. Ey mənim Rəbbim, səninlə xətaların həlak etdiyi qəlb ilə raz niyaz edirəm. Ey Rəbbim, səni qorxan, həvəsli, ümidvar və həyəcanlı bir qəlblə çağırıram. Ey mənim ixtiyar sahibim, günahlarıma nəzər saldıqda qorxur, kərəmini görəndə isə ümidvar oluram. Əgər bağışlasan, mehribanların ən üstünüsən. Əgər əzab versən, zülümkar deyilsən. İlahi, bəyənmədiyin işləri gördüyüm halda səndən hacət istəməyə cürət etməyimə dəlilim sənin səxavətli və kərəm sahibi olmağın, sənə qarşı abır-həyamın az olmasına baxmayaraq çətinlik zamanı sığınacağım sənin rəhmət və mehribanlığındır. Ümid edirəm ki, bu dəlil və sığınacağım müqabilində arzularımı puç etməyəsən. Belə isə ümidlərimi gerçəkləşdir və duamı eşit. Ey çağrılanların ən yaxşısı və ey ümid edilənlərin ən üstünü. Ey mənim Mövlam, arzularım necə də böyük, əməllərim necə də pisdir. Mənə arzularım qədər böyük miqdarda əffindən əta et və pis əməllərimə görə məni cəzalandırma. Həqiqətən sənin kərəmin günahkarları cəzalandırmaqdan daha uca, həlim və yumşaqlığın isə müqəssirlərlə haqqı hesab çəkməkdən daha böyükdür. Ey mənim Mövlam, sənin lütf və kərəminə sığınır, səndən sənə doğru qaçır və sənə qarşı yaxşı gümanda olanları bağışlayacağına dair verdiyim vədini həyata keçirməyini istəyirəm. İlahi, sənin müqabilində mən kiməm ki? Və mənim nə dəyərim var ki? Lütf və rəhmətindən mənə əta et. Əffinlə mənə minnət qoy. Ey Rəbbim, örtüyünlə pis əməllərimi gizlət. Kəramətinə xatir məni danlamaqdan vazgeç. Əgər bugün səndən başqası mənim günahlarımdan xəbərdar olsaydı, mən onları yerinə yetirməzdim. Cəzanın tez gəlməsindən qorxsaydım, hökmən ondan uzaqlaşardım. Və bunlar sənin məni görənlərin ən zəifi, məndən xəbərdar olanların ən yüngülü olduğun üçün deyil. Əksinə, ey mənim Rəbbim, bütün bunlar sənin çirkin əməlləri örtənlərin ən yaxşısı, hökmədənlərin ən xeyirxahı, ehsan edənlərin ən kəramətlisi olduğun üçündür. Sən eyibləri örtən, günahları bağışlayan, sirləri bilənsən,
kərəminlə günahların üstünü örtür, səbrinlə cəzanı təxirə salırsan. Günahlarımı bildiyin halda, mülayim davrandığına, cəzalandırmağa qüdrətin çatdığı halda, bağışladığına görə sənə həmd olsun. İlahi, mənə qarşı sonsuz həlimliyin məni sənə asi olmağa cürətləndirir. Pis əməllərimi örtməyin məni həyasızlığa dəvət edir. Rəhmətinin geniş, bağışlamağının sonsuzluğuna agahlığım məni qadağalarını pozmağa tələsdirir. Ey həlim, ey kərim, ey diri, ey daimi, ey günahları bağışlayan, ey tövbələri qəbul edən, ey nemətləri böyük, ehsanı əzəli, hanı sənin günahlar üçün olan gözəl örtüklərin? Hanı sənin böyük əhvin? Hanı yaxın nicat və qurtuluşun? Hanı dərhal fəryada yetməyin? Hanı geniş rəhmətin? Hanı fəzilətli bəxşişlərin? Hanı ləzzətli hədiyyələrin? Hanı dəyərli ihsanın? Hanı böyük fəzilətin? Hanı böyük nemətlərin, hanı əzəli ehsanın, hanı kərəmin, ey kərim olan? Kərəminə xatir mənə nicat ver, rəhmətinə xatir məni həlak olmaqdan xilas et. Ey ehsan edən, ey xeyirxah, ey nemət və fəzilət sahibi, sənin əzabından xilas olmaqda əməllərimizə deyil, yalnız bizə olan lütfünə arxalanıram. Çünki qorxub çəkinilməyə də, bağışlamağa da layiq olan ancaq sənsən. Ehsan etməklə nemət verməyə başlayırsan, kərəminlə günahları bağışlayırsan. Bilmirik hansına şükredək. Bizim üçün artırdığın yaxşılıqlara mı, yoxsa eyblərimizin üstünü örtməyinə mi, yaxud əzəmətli əta və ehsanlarına mı, və ya çoxlu bəlalardan bizə nicat verərək bizi amanda saxlamağına mı? Ey ona məhəbbət bəsləyənlərin sevimlisi, ey hər şeydən əlini üzüb ona sığınanların gözünün nuru, sən yaxşılıq edənsən, biz isə pis əməl sahibiyik. Buna görə də, ey mənim Rəbbim, öz yanında olan gözəlliklərlə bizdə olan çirkinlikləri bağışla. Ey Rəbbim, hansı nadanlığı sənin səxavətin əhatə edə bilməz ki? Hansı zaman sənin təmkinli davranma müddətindən daha uzun ola bilər ki? Nemətlərinin müqabilində yaxşı əməllərimizin dəyəri nədir ki? Sənin sonsuz lütf və kərəminlə müqayisədə çirkin əməllərimizi necə çox hesab edə bilərik? Rəhmətin onları əhatə etdiyi halda günahkarlar necə sıxıntıya düşə bilər? Ey rəhmətlə bəndələrinə doğru əllərini açan, and olsun sənin izzətinə, ey mənim ağam, əgər məni qapından qovsan, yenə də sənin qapından uzaqlaşmaram. Çünki sənin səxavət və kərəminin böyüklüyünü bilirəm. Sən istədiyini yerinə yetirir, istədiyinə istədiyin kimi və istədiyinlə əzab verirsən. Həmçinin istədiyinə istədiyin kimi və istədiyinlə rəhm edirsən. İşlərindən sorğu sual olunmaz və mülkündə kimsə səninlə höcətləşməz. İşlərində kimsə sənə şərik olmaz və hökmündə kimsə sənə qarşı çıxmaz. Tədbirlərinlə bağlı kimsə sənə etiraz edə bilməz. Yaratmaq və yaratdıqlarını idarə etmək yalnız sənə məxsusdur. Aləmlərin Rəbbi olan Allah xeyir və rəhmət sahibidir. İlahi, bu sənə üz tutan, lütf və kərəminə sığınan
nemət və ehsanlarına öyrəşən bir kəsin məqamıdır. Sən əffi tükənməyən, lütfünə xələl gəlməyən və rəhməti azalmayan səxavətlisən. Biz sənin əzəli əf, əzəmətli lütf və geniş rəhmətinə görə bizi cəzalandırmayacağına arxayın olmuşuq. Belə isə, ey mənim Rəbbim, sənə olan nikbinliyimizə xilaf çıxarsanmı? Yaxud bizim ümidlərimizi puç edərsənmi? Xeyr, əsla. Ey səxavətli, sənə olan gümanımız belə deyil və səndən olan gözləntimiz də bu deyil. Ey Rəbbim, bizim səndən istədiyimiz uzun-uzadı arzularımız var və bizim sənə olan böyük ümidimiz var. Günahlarımızın üstünü örtəcəyinə ümid etdiyimiz halda sənə qarşı üsyan etdik. Dualarımızı qəbul edəcəyinə ümid var olduğumuz halda səni çağırdıq. Belə isə, ey bizim Mövlamız, ümidlərimizi gerçəkləşdir. Əməllərimizə görə nəyə layiq olduğumuzu bilirik. Lakin sənin bizim zəifliyimizdən və ümidlərimizdən xəbərdar olmağın və bizim də sənin bizi özündən uzaqlaşdırmayacağını bilməyimiz rəhmətinə layiq olmadığımız halda belə bizi sənə rəğbət bəsləməyə sövq etdi. Sən geniş lütfünlə bizə və günahkarlara ehsan etməyə layiqsən. Sənə layiq olan tərzdə bizə lütf və ehsan bağışla. Çünki biz sənin nemətlərinə möhtacıq. Ey bağışlayan, sənin nurunla hidayət, lütfünlə ehtiyacsız olmuşuq. Sənin nemətlərin içində gecəliyir və gündüzümüzü açırıq. Günahlarımız sənə bəllidir. İlahi, onları bağışlamağını səndən diləyir və tövbə ilə sənə doğru qayıdırıq. Sən müxtəlif nemətlərinlə bizə məhəbbət göstərdiyin halda, biz günahlarımızla sənə qarşı çıxır. Sənin bizə xeyrin nazil olduğu halda, bizim pis əməllərimiz sənə doğru yüksəlir. Əməlləri qeydə alan mələk həmişə qəbahətdə əməllərimizi dərgahına gətirsə də, bunlar bizi öz nemətlərinlə əhatə etməyinə və ehsanlarınla bizə xeyrxahlıq etməyinə mani olmur. Sən pak və bütün eyiblərdən uzaqsan. Sən səndən istənilmədiyi halda nemət verməyə başlamaqda və nemət verməyi yenidən təkrar etməkdə necə də hilmli, əzəmətli və kəramətlisən. Adların müqəddəs, tərifin böyük, işlərin kəramətlidir. İlahi, xəta və əməllərimlə müqayisədə sənin rəftarın daha üstün və daha mülayimdir. Ey mənim Mövlam, ey mənim Mövlam, ey mənim Mövlam, məni əff et, məni əff et. Məni əff et. İlahi, bizi zikrinlə məşğul edərək qəzəbindən qoru, əzabından amanda saxla. Öz bəxşişlərindən bizə əta et və lütfünlə bizə nemət bəxş et. Evinin həccini və Peyğəmbərinin qəbrinin ziyarətini bizə nəsib et. Sənin salavatın, rəhmət, məğfirət və razılığın olsun ona və onun əhli beytinə.